Ano. Ha? Kim? Kim olacak? Buraya kimden girmiştin? Ha? Bayağıdan kimden söhbət edirsin burada? Gitti. Necə gitti? Necə gidə bilər o, ha? Mən sizə zəng vurub nə demişdim? Mən demədim evi heç kim tərk eləməsin. Hamı orada olsun, mən gəlirəm. Təcili əlaqə saxla. Sahil mühafizə xidmətindən. Harca buralardadır, qoymun uzağa getsin, yaxşı? Oldu, komandir. Yaxşı, çıx qabağıma. Şimə bax. Şimət? Hə? O nədir? Nə? Yerə bax. O sənin açarındı, Murad? Mənim deyir. Axı biz burada olanda açar yerdə yox idi. Qoy götürüm. Yox, yox. Lazım deyil, lazım deyil, lazım deyil. Zəng vuraram əllərə ekspertizə. Özü gəlib götürər, əlizlərini çıxarırlar. Vaxt da. Sən get, vaxt itirmə. Get. Yaxşı, necə məsləhətdir? Murad tanıyırdın onu sən. Yaxşı, gəl, səndən başlayaq. Sənin burada nə itin azmışdı, hə? Sahildə gəzişirdim. Buradan keçirdim. Gördüm, qapı açıqdı. Keçdim içəri. Qapı açıq idi, yoxsa sən gəlib plombu sındırdın burada? Dedim axı, qapı açıq idi. Uşaqcadan plombu sındırım. Onda belə çıxır ki, açar o qadında olub, qapını açıb, hə? Onu bilmirəm. Mən içəri girəndə gördüm, burada oturub ağlayır. İstədim soruşum.